Azərbaycan Respublikasının prezidenti İlham Əliyev mayın 1-də Rusiya Federasiyası Qaraçay Kərkəz Respublikasının müftisi İsmail Berdiyevin başçılıq etdiyi Rusiya Federasiyası Şimali Qafqaz regionunun müftilərindən ibarət nümayəndə heyətini qəbul edib. RTV Azərtaca istinadan xəbər verir ki, nümayəndə heyəti Çeçenistan Respublikasının müftisi Salah Majiyev, Stavropol diyarının müftisi Muhammed Rahimov, Kabardin-Balkar Respublikasının müftisi Həzrətəli Cəseyev, Şimali Osetiya Alanya Respublikasının müftisi Hacı Murad Qatsalov, Adigey Respublikasının müftisi Asqarbi Kardanov, Kalmıkiya Respublikasının müftisi Soltan Əhməd Karalayev, Şimali Qafqaz İslam Universitetinin rektoru Şarabuddin Çoçayev və Qafqaz Müsəlmanları İdarəsinin Dağıstan Respublikası üzrə nümayəndəsi Şahabiddin Kərimov daxildir.